Niderland polisi Haqada icazəsiz etiraz aksiyası keçirən İsveçli iqlim dəyişikliyi fəali Greta Thunberg'i saxlayıb. Bu barədə Nos telekanalı məlumat yayıb. Bildirilib ki, Extinction Rebellion təşkilatının olan nümayişçilər Hollandiyanın siyasi paytaxtını Amsterdam, Rotterdam və Utrecht'də daxil olmaqla digər böyük şəhərlərlə birləşdirən A12 magistral yolunu bağlamaq niyyətində olub. Polis yüzlərlə fəalı A12 magistral yoluna çıxmaq istəyərkən saxlayıb. Nümayişçilər yolları bağlamağa, polis isə onları saxlamağa başlayıb. Greta Thunberg də onların arasında olub. Bu arada Azərbaycan Xarici İşlər Nazirliyi Niderland hakimiyyətinə çağırış edib. Bununla bağlı Xarici İşlər Nazirliyi sosial şəbəkə hesablarında paylaşım edib. COP29-un sədri kimi biz Niderland hakimiyyətini iqlim etirazçılarının ifadə azadlığına hörmət etməyə və saxlanılanları azad etməyə çağırırıq deyə paylaşımda vurğulanıb.